Mənim gözəl dəyəri xanımlarım, növbəti modelimizi sizə təqdim edirəm. Bir daha təkrar edirəm qızlarım, kurtkalarımız təzə gəlib. Ona görə tez çəkdim sizi üçün ki, əynimə baxmayın, ayaqlarıma baxmayın, tez-tez çəkdim ki, əynində oturuşlarını görəsiniz. Bu kurtkamız, növbəti kurtkamız 54 bədəndən 64 bədənə qədər hal-hazırda mağazamızda var. Modeli çəkirik sizin üçün, uzunluğu ilk öncə çəkirəm sizin üçün. Bax, belə bir uzunluğu var qızlar. Yandan göstərirəm sizə, bax, uzunluğa hər tərəfli çəkirik. Kurtkanın üzəri, qızlar, özləri isti ot kimi kurtkalardı, amma yüp-yüngül kurtkalardı isti. Deməli, özü plaşovqadır, üstündən də bax, belə bir vilurlar gedir. Çox maraqlı bir teksturası var, tikilişi var, parçası var. Bax, belə bir gözəl bir modeldir. Yandan göstərirəm sizə, iki dənə cibi var, qızlar. Bax, buradan knopka ilə açılır, görürsünüz, bir cibdir. Knopka ilə dərin cibi var. Bir dənə də bax buradan zamoklandı, görürsünüz, belə bir zamoku var. İki dənə cibi var. Bütün kurtkalarımızda içəridə ikinci iç cibi də var. Modeli hər tərəfli çəkirin siz üçün, görəsiniz, kapşonlu modeldir. 54 bədəndən 64 bədənə qədərdir bu modelimiz. Rəngi də çox gözəl rəngdir qızlar. Arxadan göstərik sizə. Bax, görürsünüz, məxmərdən üstündən, vilurdan belə çox gözəl bir xətlərlə işlənib. Gözəl modeldir, rəng də çox gözəldir. Dəbli rəngdir, neutral rəngdir. 54-dən mənim gözəl müştərilərim, hər birinizi salamlayıram. Qızlar, yeni kurtkalarımız gəlib. Növbəti modelimizi sizə təqdim edirəm. Yeni gəldiyi üçün tez-tez əynimdə çəkdim. Ayaqlarıma baxmayın. Əsas əyində oturuşunu göstərmək istəyirəm kurtkanın. Hal-hazırda havalar istidir, çəkiliş eləyirik. Deməli, qızlar, bu kurtkamız 56 bədəndən 64 bədənə qədərdir hal-hazırda mağazamızda. Əynimdə ən kiçiyi razmeridir. Modeli yaxından sizə təqdim edirəm. Bax, belə orta uzunluqdır. Həm yubqaya, həm şalvara gedir. Bu 56, bax, belə rahat əyində oturur. Modeli göstərirəm sizə. Yandan bax, belə bir gözəl bir işləmələri var. Yaxından çəkirik sizin üçün. Çox gözəl modeldir. Cibləri var. Ha, bax, burada da cibləri var, qızlar. Yandan da cibləri var, gördüyünüz kimi. Və üstdən də cibləri var. İki dənə cibi var. Və bu cib knopka ilə bağlanır. Bu yandakı cib knopka ilə bağlanır. Yəni, bunu da bağlaya bilərsiniz. Yaxından çəkirəm sizin üçün hər tərəfli modeli. Çox keyfiyyətli, gözəl kurtkalardır. Yüngül kurtkalardır. Yaxından çəkirik siz üçün hər tərəfli. Və sırıqlarında, kurtkalarda əsas şərt sırıqdır. İsti kurtkalarda ot kimi qış aylarında giymək üçün, amma yüngül kurtkalardır. Bax, belə bir modeldir. Yaxından hər tərəfli çəkirik siz üçün modeli. Arxadan görünüş kapşonu var. Belə qəşən kapşonu var, isti. Belə bir gözəl bir modeldir. Yandan bir daha çəkirəm siz üçün modeli.